Siz bir çətən, Azərbaycan bir söz var, bir çətən külfətə baxın. Demək özü, ondan sonra evladları, nəvələri, ondan sonra. Amma hamısı bunun üstündə, hələ prodüsür də var, köməkçisi də var, hamısı bu qədər. Bax, indi toy yox, bir şey yox, bir manat sizin gəlir yeriniz yox, mən bunu çox gözəl bilirəm. Heç nə yox, bax siz necə dolanırsınız? Yoxdur və mənim nə qıraq biznesim var. Nə mağazinim yoxdur, nə salonum yoxdur, nə deyirəm zamanında maşın yuma yeri yoxdur. Mənə bax, bax, indi mən irad bildirəcəm, bax, pərvailə keçən dəfə söhbətə gəlir ya. Mən bilirəm, mən Samirə xanımı çoxdan tanıyıram. Gedirdi Dubaya, oxumaq üçün gedirdi və bir dəfə mən bildim, bu yaxın rəfiqəsi vardı, dedi Samirə bir sumka pul gətirib Dubaydan. Sonra nə oldu onlar? İndi oxuyurdu orada. Ərəb mahnıları oxuyurdu. Nə bilim, deyim, şoular göstərirdi, müqaviləsi var. 3 il orada. Tək Dubayda orada Küveyt, nə bilim mən nə. Ay Samirə, Qətər. Hara getdi? Kim yedi sənin bu pulları? Bax, indi desək bir çox pulum yoxdur. Bilirsiniz Elgiz bəy, vaxtında elə fikirləşirdik ki, bu həmişə gələcək, həmişə olacaq. Yəni fikirləşmirdik ki, sabah onun dar günü də ola bilər. Bilirsiniz o vaxt insanlar indiki kimi, belə deyim də, uzaq görənlik yox idi bizdə. Biraz avam idik. Elə fikirləşirdi, elə həmişə cavanlıq qalacaq, həmişə gözəllik qalacaq, həmişə belə iş olacaq, pul olacaq. Elə fikirləşirdi, açıb başımızı sovurduq. Belə deyək də. Yəni elə o qohuma kömək, bu qohuma kömək. Gələndə elə bil ticarətdən gəlirdim. Hürrəm Sultan ticarətdən gəlirdi. Nə bilim, sumkalarla gətirirdim. O qohuma bir sumka, bu qohuma bir sumka. Hanı indi o qohumlar? Heç biri də kömək eləmir. Heç kim elə pul yoxdur. Bəlkə qohumlarınızın o qədər imkanı yoxdur. Bilirsiniz necədir, Elgiz bəy? İndi ümumiyyətlə heç kimlə heç kömək gözləmək. O vaxtı eşitdim, indi danışıb xətinə dəyirib. Bilirdim ki, sən kömək elədin. Qızı zadıb anında olanda sən kömək eləmişdin. İndi səndə biraz vəziyyət pisdir. Onlar deyir, varlaşıblar, kömək edirlər sənə. Yox, varlaşmayıblar. Onlar Allah köməkləri olsun, özləri ilə özlərini saxlasınlar. Mənə heç kimin köməyi lazım deyil. Yox, heç kimin kömək istəmirəm. Sən mənim canım. Dolandıran Allah deyil, Gizbəy, valla, bax, bir aydır indi nə məclis yoxdur, nə qazancı yoxdur, oturmuşuq evdə, mən də işləmirəm, oğlum da işləmir. Qız da işləmir. Heç kim, yəni bir ayda evdə oturmuşuq, amma inanın ki, valla, heç acından dölmürük. Hədə yığdıqlarınızı yavaşlaşır. Acından dölmürük. Yığdıqlarınızı deyəndə ki, Pərvanə xam, yığmamışam. Heç vaxtı yığmamışam. 10 manat benzin pulu. Allah şahiddir ki, ömrü boyu mən yığmamışam və yığmaq fikrində də olmamışam. Yəni, yığsaydım, mənim indi 2 dənə qapımda təyyarəm dayanardı. Yəni, o pulları ki, mən qazanmışam, onların müqabilində mən 2 dənə təyyarə sürərdim. Həm də bunu bilsən ki, oğlu ki, xəstələndi, yıxıldı. Hə, onda mən biraz çox... Bütün bu, hər şey yazdı, olan qalan da getdi. Siz gərək insan, o deyir, quyunun su dibində olmalıdır da, su tökməklə nə qədər töksünə tök, o su dolmayacaq orada quyuda.